hüquq mühafizə orqanının əməkdaşları da, demək olar prokurorun əməkdaşları həmişə mənə bir söz demişlər ki, cinayət də olub gedib, örtüklər görə vaxtı keçib. Əgər elədirsə, cinayət olursa, vaxtı keçirsə, onda nə olsun, bugünkü gündə Azərbaycanın cəza çəkmə müəssisələrində minlərlə insan cəza çəkir və bugün etdiyi cinayətlərə görə həbs olunur. Onda onların heç birini həbs etməyin, açın azadlığa buraxın ki, cinayəti eləyiblər. Kanalımızdan müraciət edən vətəndaş bildirir ki, Aslan İmtikanının rəhbəri Fərhad Abbasov, prokurorluq əməkdaşları və Prezident Aparatının hüquq mühafizə orqanının əməkdaşı Gülnar Rəsulovadan şikayətçidir. Belə ki, şirkət Bakı şəhərinin mərkəzində heç bir qurumdan icazə almadan 16 mərtəbəli bina əvəzinə 18 mərtəbəli bina inşa edib və orada yaşayan insanları aldadaraq dövlət qanunlarını pozublar. Mənim şikayətim Aslan MTK-nın tikinti şirkəti olan Aslan MTK-nın rəhbəri Facebook səhifəsində xalqımızın qatı düşmanı ermənilərlə dostluğu olan Fərhad Abbasov dələzulu maddəsi ilə prokurorluq orqanları xaric olunmuş, hal-hazırda Nəsimi bələdiyyəsində hüquqşünas işləyən Əli Mahmudov icraçı direktor olmuş, qanunsu təmsilçisi Yevgen Anatoloviç və onların bütün cinayətlərini həmişə örtbasar etməyə çalışan prokurorluq əməkdaşları və onlara arxa duran Prezident Aparatı hüquq mühafizə orqanının əməkdaşı Gülnar Rəsulovanın qanunvericilik əməllərinə görədir. Demək olar ki, cənab prezident, nəzərinizə çatdırmaq istəyirəm ki, dünyanın heç bir ölkəsində və tikinti sektorunda olmayan cinayət və olmaya biləcək bir cinayət haqqında, bir özbaşınalıq haqqında mən sizə müraciət edirəm. Bu şirkət Bakı şəhərin mərkəzində heç bir dövlət qurumundan icazə almadan öz başına 16 mərtəbə inşa etdiyi halda 18 mərtəbə bina inşa etmiş və demək olar ki, bütün mənimlə bərabər 85 dənə mənzildə olan sakinlərin hamısını aldatmış, verilən texniki şərtlərin heç birini əməl etməmiş, vədlərə əməl etməmiş. Bununla əlavə başqa, bundan da əlavə onlar demək olar ki, 12 il ərzində həmişə vətəndaşlara zülüm etmiş, hədə qorxu gəlmiş, mənəvi psixi təzyiqlərə onları məruz qoymuş və dövlət qanunlarını istədiyi kimi pozub öz çirkin əməllərinə demək davam etmişlər. Şikayətçi əlavə edir ki, dəfələr Belə şirkətə cinayət işi açılsa da müxtəlif yollarla bu örtbasdır olunub. Dəfələrlə bu şirkətə cinayət işi açılsa da onların cinayətləri örtbasdır edilmiş, onlar haqlı vətəndaşlar isə haqsız çıxmışdır. Hətta indi də mən bu işlə 2 il 2 aydan çoxdur ki, əziyyət çəkirəm, öz haqqımı tələb edirəm şirkətdən və demək olar ki, iş hal-hazırda Bakı şəhər prokurorluğuna, Nəsim Rəhim prokurorluğuna, Bakı şəhər prokurorluğuna, oradan da korrupsiya idarəsinə gedildi, iş araşdırılmır və həmişə də mənə deyirlər ki, cinayətin vaxtı keçib. Korrupsiya qarşı mübarizə idarəsinin rəis müavini Orxan İsayev mənə bildirir ki, korrupsiyada aparılan o cinayət araşdırmalar Quran ayəsi deyil, bizdə də səhv çoxdur. Bu işin içində istənilən qədər cinayət var, lakin cinayətin vaxtı keçdiyi üçün işə xitam verilib. Xitam verilən işi Zakir Qaralov ləğv eləməlidir ki, biz də işə yenidən baxaq. Axı mən artıq dəfələrlə Fuad Ələsgərova, baş prokuror Zakir Qaralova müraciət etmişəm ki, bu xitam verilən iş qanunsuzdur, ləğv olunsun və şirkətin qanuna zidd əməllərinə qarşı tədbirlər görülsün. Çünki şirkətin sahibi həmişə deyirdi ki, bizim arxamızda güclü qüvvə var, istənilən vaxt rüşvət verir və istənilən vaxt işi bağlayırıq. Bunlar Rəsulova, siz özünüz dəfələrlə sakinlərin içərisində dediniz ki, Azərbaycan dövlətinin Prezidentin Fərhad Abbasov etdiyi cinayətlərə görə Azərbaycana gətirib qanun qarşısında necə deyər ki, cavab verməsinə gücü çatmayacaq, gətirə bilməyəcək. Qardaşı Rafiq Abbasovdan bütün bina sakinləri hədə qorxu gəldiniz. Azərşıqla əlbir olub cəmaata 16 min manat haqsız yerə borc yazdınız və cəmaat da demək olar ki, öz haq səsin deyəndə mənə və digər qonşunu şərləyib tutdurmaq istədiniz. Dövlətin Fərhadı gətirib burada Azərbaycanda necə də etdiyi cinayətlərə görə qanun qarşısına cavab verməyə gücü çatmayacaqsa, onu Azərbaycan gətirə bilməyəcəksə və onların bütün cinayətləri örtbasdır ediləcəksə, bizim haqqımız pozulacaqsa, mən artıq dövlətdən qırağa çıxıb başqa bir dövlətin vətənini dövlətə, xarici dövlətdən sığınacaq istəyəcəm və çalışıb onların vasitəsilə mənə qarşı olan bütün haqsızları cənab prezident sizə və bütün dünyaya çatdıra bilim. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə səslənir. O, bu işə düzgün baxılmasını, cinayətkarların cəzalarını almasını istəyir. Cənab prezident, sizdən mən xahiş edirəm. Bu dövlətdə aparılan islahat vaxtı, məmurların həbs olunan vaxtı, xahiş edirəm ki, bu işə də hüquqi qiymət verilməsinə bizə kömək edəsiniz, bu işi xüsusi nəzarətə götürəsiniz və bu işin araşdırılmasında bizə kömək edəsiniz.